Valideynlər, sözümüz yenə də sizədir. Çox illik təcrübəmiz, yeni yetmələrin psixoloji durumunun təhlili maraqlı faktla bizi üz-üzə qoyur. Apardığımız sorular əsasında onu deyə bilərik ki, valideynlərin 98%-i öz övladlarını xalqın uşağı ilə müqayisə edir. Bəs xalqın uşağı kimdir? Yenə də apardığımız araşdırmalar da onu göstərir ki, xalqın uşağı elə sizin, mənim və digərlərinin uşağıdır. Məsələn, həyətdə iki uşaq oynayır. Hava qaralır, onların valideyni evə səsləyir. Uşaqlardan biri dərhal gəlirəm deyərək cavab verir. O biri isə 5 dəqiqəyə gələcən deyir. Nəticə nə oldu? Valideyn qapının ağzında övladını şiddətlə qınayır. Xalqın uşağını çağıran kimi gəlir, amma sən 5 dəqiqə vaxt istəyirsən. Deməli, bu uşağı xalqın uşağından 5 dəqiqə vaxt ayırır. Bir çox valideynlər isə övladlarını səhlənkarlıqda, dərslərinə laqeyd yanaşdıqları üçün xalqın uşağı ilə müqayisə edirlər. Bunun həqiqətən belə olduğunu yoxlamaq üçün çoxsaylı şagird və valideyn kontingentimiz arasında sorğu keçirdik. Nəticəni desək, təəccüblənəcəksiniz. Sən demə, qəbul imtahanında toplam 610 bal toplamış uşağın valideyni xalqın 625 bal toplamış uşağı ilə müqayisə edirmiş. Əziz valideynlər, sizcə 610 bal toplamış şagird, laqeyd, məsuliyyətsiz ola bilərmi? Odur ki, dəyərli valideynlər, bilin ki, xalqın uşağı deyilən bir kateqoriya yoxdur. Sizin övladınız da hansısa bir valideyndən ötürü xalqın uşağıdır. Cəldliyinə görə, səliqəliliyinə görə və digər xüsusiyyətlərinə görə. Odur ki, biz xalqın uşağını axtarmayaq. Öz övladlarımıza dəyər verək, üstünlük verək, onlara daim dəstək olaq. Sən mükəmməlsən, sən uğurlusan deyərək onlara dəstək olmalıyıq. Belə olacağı halda öz övladınızı xalqın uşağına çevirmiş olasınız və nəhayət görəsiniz ki, sizin övladınız müəyyən xüsusiyyətlərinə görə xalqın uşağını üstələyirmiş. Və sonda, əziz valideynlər, xalqın uşağı kəlməsi övladlarınızın psixologiyasına mənfi təsir göstərir və odur ki, onların psixologiyasına təsir edəcək bu sözü bir daha işlətməyək.